Koronavirus pandemiyasının baş alıb getdiyi bu vaxtda immuniteti gücləndirməyin ən yaxşı yolu baldır. Astaranın ucqar, şəfalı dağlarından evinizə əsil vitamin immunun gücləndirici təbii bal gətiririk. Peşəkar arıçı Aslana sifariş etmək üçün aşağıdakı nömrələrdən müraciət edə bilərsiniz. Çatdırılma pulsuzdur. Əli Həsənovdan üzr istəyirəm 25 ilə görə. 12.14 hər zaman Əli Həsənovu Prezident Administrasiyasının İctimai Siyasi Şöbəsinin müdirini ağıllı adam saymışam. Hətta onu ən sərt şəkildə tənqid edəndə belə ağlını, intellektini və savadını vurgulamışam. Hər zaman Əli Həsənovun qara siyasında olmuşam, hər zaman, hər vaxt 2013-cü ilə qədər də həyatımı dəyişən 2013 olaylarından sonra da. Amma heç vaxt etiraz etməmişəm. Zatən mənim dünyaya baxışım Əli Həsənov və onun düşüncəsində olanlardan qəti şəkildə fərqlənir. Həm də ən agresiv münasibətim olan şəxslərə qarşı belə ədalətli davranmaq üçün özümlə mübarizə aparıram. Bəzən bir xoşlanmadığım şəxsin yazısı olanda onu digərlərinə vermişəm ki, yaxşıdırsa dərhal verin maraqlı bir ideya, təklif, yazı millətimizə, dövlətimizə yararlı bir sözün mənim şəxsi münasibətlərim ucbatından tirajlanmasının qarşısı alınmasın. Yəni, Əli Həsənovun şəxsimə münasibətindən asılı olmadan onun intellektini dəyərləndirmək istəmişəm. Dərhal haşiyaya çıxıb, köşə yazarı olduğum yerdə belə dərc olunmayan ancaq dövlətimiz üçün lazımlı saydığım yazılar olub ki, onlar başqa yerdə çap olunandan sonra Əli Həsənov o məqalələri nöqtə virgülünə qədər efirdə öz argumenti, öz məntiqi kimi oxuyub yəni danışıb və onun adıyla da geniş yayılıb. Buna bir çox redaktor şahidliyi edə bilər. Sadəcə sevinmişəm ki, dövlətin belə ağıllı şəxsləri var və onlar hakimiyyətə münasibətindən asılı olmayaraq dövlətimiz və millətimiz üçün lazımlı fikirlər səsləndirənləri izləyir, onların düşüncələrindən istifadə edirlər. Zöhrabiyan, Nikol Yeni Əliyevin önündə əyildi. Ermənistan parlamentinin gündəmində yalnız bir məsələ baş nazir Nikol Paşinyanın istefası olmalıdır. Axaraz xəbər verir ki, bunu çiçəklənən Ermənistan partiyasından seçilən deputat Nairə Zöhrabiyan deyib. Onun sözlərinə görə hazır ki, hakimiyyət yalan gündəmi ön plana çıxararaq xalqın diqqətini yayındırmağa çalışır. Bizim hərbi əsir məsələmiz var. Nikol Paşinyan Moskvada əsas hədəfinin hərbi əsirlərin qaytarılması müzakirə etmək olduğunu dedi. O getdi və növbəti dəfə Azərbaycan lideri qarşısında başını aşağı saldı, sünik vasitəsilə türklərə yol göstərdi ki, onlar böyük Turanın yaradılması planlarını gerçəkləşdirə bilsinlər. Lavrov erməni xislətini göstərdi. Qarabağa gedə bilərlər. Ermənistan rəsmilərinin Qarabağa getməmələrinə bir səbəb görmürəm. Axaraz xəbər verir ki, bunu Rusiyanın xarici işlər naziri Sergey Lavrov deyib. Rusiyalı nazir qeyd edib ki, Ermənistan və Qarabağ erməniləri arasında əlaqə olmalıdır və hamı bununla razıdır. Əgər hamı razıdırsa, mən bu səviyyədə həyata keçirilən əlaqələrin saxlanılmasına mane olmağın səbəblərini görmürəm. Erməni rəsmiləri Dağlıq Qarabağa humanitar yardım göstərməyə cəlb olunublar ki, bu da Bakıda heç bir mənfi emosiyalar doğurmur, Lavrov əlavə edib. Qeyd edək ki, Azərbaycan ordusu 44 günlük müharibə ilə Qarabağ münaqişəsinə son qoyub ölkəmizin ərazi bütövlüyü bərpa edilib. Keçmiş Dağlıq Qarabağın bir hissəsi hazırda Rus sülh məramlılarının nəzarətindədir. Laçın dəhlizində də Rus sülh məramlıları nəzarət edir və oradan Ermənistan rəsmilərinin Azərbaycan ərazilərinə daxil olmasına şərait yaradılır. Azərbaycan Prezidenti İlham Əliyev bu sərhəd pozuntusuna qəti etirazını bildirib və bu qanun pozuntularının ciddi nəticələri olacağı barədə Ermənistana xəbərdarlıq edib. Xatırladaq ki, İlham Əliyev 2020-ci ilin yayında Ermənistan rəhbərliyinin Şuşada yalı getməsinin ağır nəticələri olacağını deyəndə erməni tərəfi bunu ciddiyə almamışdı. Nəticəsini bütün dünya gördü. Prezident İlham Əliyev artıq növbəti xəbərdarlığını edib və artıq onun zarafat etmədiyi hamıya bəllidir. 30 il siyasi yolla həll edilməyən Dağlıq Qarabağ münaqişəsinin hərbi yolla həllinə nail olundu, lakin indi atəşkəs əldə olunub. Bu, önəmli fürsətdir və əldən verilməməlidir. Haber Global'ın məlumatına görə bu sözləri Türkiyənin Xarici İşlər Naziri Mevlud Çavuşoğlu deyib. Atəşkəs davam olacağı halda biz Türkiyə və Azərbaycan olaraq Ermənistan da buna inanarsa, rəsmi İrəvanla münasibətlərimizi normallaşdırmaqla bağlı addımlar ata bilərik. Bu addımları Azərbaycanla birlikdə koordinasiya edəcəyik. Çox önəmli fürsət var və bu hədər verilməməlidir. Nəqliyyat enerji sərhədlərinin açılması daxil olmaqla çox müsbət gündəm mövcuddur. Türkiyə bu müsbət gündəmə töhfə verməyə davam edəcək. Atəşkəsin qalıcı olmasını arzu edirik. Bu mövzuda Ermənistan da cəsarətləndirilməlidir, deyə Çavuşoğlu bildirib. Şəhər
Şəhid ailələrinin mənzil təminatı üçün bir neçə istiqamətdə dəqiqləşdirmələr aparılır. Report xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin Mavini Anar Kərimov deyib. O bildirib ki, bu ay ərzində bununla bağlı konkret proqramlar qəbul ediləcək. Ölkəmizin gücü imkan verəcək ki, həm birinci, həm də ikinci Qarabağ müharibəsində şəhid olan şəxslərin ailələri mənzillə təmin edilsin. Hərbi əməliyyatlar bitdikdən sonra da bir çox özəl tərəfdaşlar dəstək proqramlarında iştirak eləmək niyyətində olduqlarını bildiriblər. Bu, daha güclü mesajdır ki, biz hamımız birlikdəyik. Abşeron rayonu Xırdalan şəhəri Zərfəliyeva küçəsində Heydər Əliyev parkının yaxınlığında piyada çəkisi üzərində ticarət köşkünün quraşdırılması ilə bağlı yerli sakinlərin şikayəti Dövlət Şəhər Salma və Arxitektura Komitəsinə daxil olub. Bu barədə reporta Dövlət Komitəsindən məlumat verilib. Komitənin mütəxəssisləri tərəfindən dərhal yerində baxış keçirilərək müəyyən olunub ki, ticarət köşkü qeyd edilən ünvanda çəki üzərində şəhər salma qanunvericiliyinə və normalarına riayət edilmədən zəruri razılaşdırılma və icazə prosedurları həyata keçirilmədən quraşdırılıb və bununla da piyadaların gediş-gəlişinə maneə yaradılıb. Bununla əlaqədar komitə tərəfindən Abşeron rayon icra hakimiyyətinə müraciət edilmiş və Azərbaycan Respublikası Prezidentinin 24.11.2014-cü il tarixli 375 nömrəli fərmanı ilə təsdiq olunmuş Dövlət Şəhər Salma Nəzarətinin həyata keçirilməsi qaydalarının tələblərinə uyğun olaraq qanunsuz tikinti quraşdırma işləri dayandırılıb, konstruksiyanın piyada çəkisi üzərindən götürülməsi təmin edilib. Dövlət Şəhər Salma və Arxitektura Komitəsi şəhər salma proseslərinə ictimai nəzarətin xüsusi əhəmiyyətini vurğulayır. Qeyri-qanuni tikinti quraşdırma işlərinin qarşısının alınması üçün təşəbbüskarlığa və vətəndaş borcunun yerinə yetirilməsinə görə sakinlərə təşəkkür edir. Eyni zamanda komitə tikinti fəaliyyəti ilə məşğul olan fiziki və hüquqi şəxslərə bir daha müraciət edərək Azərbaycan Respublikasının şəhər salma qanunvericiliyinin bütün tələblərinə riayət etməyə çağırır. Müvafiq icra hakimiyyəti orqanlarından tikintiyə icazə sənədi alınmadan hər hansı tikinti quraşdırma işlərinin aparılması qadağandır və bu sahədə müəyyən olunmuş tələbləri pozan şəxslərə qarşı qanunvericiliyin tələblərinə uyğun tədbirlərin görülməsi təmin ediləcək. Notariat hərəkətlərinin aparılmasına görə dövlət rüsumu ödənilməyəcək iki yeni hal müəyyənləşdirilir. Yeniyavaz.com AFA istinadla xəbər verir ki, bu dövlət rüsumu haqqında qanuna təklif edilən dəyişiklikdə əksini tapıb. Layihəyə əsasən, notariat hərəkətlərinin aparılması üçün müraciət etmiş şəxsə verilməsi nəzərdə tutulmayan sənədlərin, o cümlədən notariat işinə əlavə edilməsi məqsədi ilə hazırlanmış sənədlərin notariat qaydasında təsdiq edilməsinə görə dövlət rüsumu ödənilməyəcək. Eyni zamanda digər notariat hərəkətinin aparılması çərçivəsində elektron informasiya sistemləri və ya ehtiyatlar vasitəsilə əldə edilmiş məlumat və ya sənədlərin sürətinin kağız daşıyıcıya keçirilərək təsdiq edilməsinə görə də dövlət rüsumu ödənilməyəcək. Ermənistanın keçmiş səhiyyə naziri Arsen Tarasyan hökumət aparatının rəhbəri təyin olunub. Yeniyavaz.com Sputnik Armeniyaya istinadən xəbər verir ki, bununla bağlı Ermənistan prezidenti Armen Sarkisyan fərman imzalayıb. Arsen Tarasyan 12 may 2018-ci ildən bəri səhiyyə naziri vəzifəsində çalışır. Bildirilib ki, Arsen Tarasyan 12 may 2018-ci ildən bəri səhiyyə naziri vəzifəsində çalışırdı. Mədəniyyət Nazirliyi Zəfər Muzeyi ilə bağlı ictimaiyyətə müraciət edib. Müzəffər Ali Başkomandan Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin rəhbərliyi ilə qüdrətli ordumuzun qazandığı şanlı qələbə hər birimizin yaddaşında əbədi həkk olundu. Bu qələbə qəhrəman şəhidlərimizin canı, qanı, qazi hərbçilərimizin rəşadəti, əzmi və xalqımızın öz ordusuna və Ali Başkomandanına inamı sayəsində həll edildi. İndi isə gəlin bu zəfəri bizə yaşadanların xatirəsini əbədiləşdirmək üçün birgə səy göstərək. Bildiyiniz kimi Azərbaycan Respublikası Prezidentinin 3 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Vətən Müharibəsi Real kompleksi və Zəfər Muzeyi yaradılacaqdır. Mədəniyyət Nazirliyi hər kəsi Zəfər Muzeyinin fondunun yaradılması ilə bağlı dəstək göstərməyə çağırır. Fondun təşkil edilməsi məqsədi ilə Vətən müharibəsində iştirak etmiş hərbçilərə, həkimlərə, şəhid olanlara, qazilərə məxsus şəxsi əşyalar, sənədlər, o cümlədən işğaldan azad edilən ərazilərimizə aid olan mədəniyyət nümunələri, xəritələr, gerblər və digər əşyaları olan vətəndaşlarımızdan 18 yanvar 2021-ci il tarixindən başlayaraq həmin nümunələri pandemiya ilə əlaqədar tətbiq olunan sanitar-epidemioloji və karantin qaydalarına riayət etməklə Azərbaycan İstiqlal Muzeyinə təhvil verilməsini xahiş edirik. Daha ətraflı oxlasın təqdim etdiyi növbəti materialdır.